Demek için çare aktarır. Nola, bir balaca kızdırmam arta, hastalanem. O koşu hörüllü saçlı hanımla aramız açıla. Hatır için hasta yatarlar. Yok, ben şehrin o güzel gelinini mütləq ələ keçirməliyəm. Sen de lap yorulmuşsan. Məgər bu qədər işə can tablaşar? Salamsız çalamsız. Səni bir kef yorğun gördüm, ağlım başımdan çıxdı. Bu rayonda işə can yandıran ikicə kişi var. Yuxarıda sən, aşağıda mən. Hələ ona görə də bir gün zəngi çaşbaş salmışsan, keşiş oğlu keşiş. İndi mən sənin belinə bir kök töhmət salaram, deyirman daşının altında əzilən kimi əzilərsən. Mənə töhmət, yoldaş İsmalkom, sizin sadıq nökərinizə, özü də ki MESKOM-un birinci üzvünə, şikayətlərə birinci baxan adama...